Dağlıq Qarabağ məsələsi ilə bağlı daha inamlı siyaset yürütməyə əks etdirir. Yəni əsas verir. Bəli. Çünki bildiyiniz kimi Cənab Prezident dəfələrlə bəyan etmişdir ki, Azərbaycan torpaqları işğaldan azad olunmayana qədər, Azərbaycanın ərazi bütövlüyü bərpa olunmayana qədər Azərbaycanla Ermənistan arasında Hər hansı hər hansı bir əməkdaşlıqdan söhbət gedə bilməz. əməkdaşlıqdan söhbət gedə bilməz. Və əlbəttə ki, hər hansı bir uğurun qazanılmasında xalqla dövlətin bir yerdə olmaq prinsipi rəhbər prinsiplərdəndir. Və bu insanların oynadığı oyunlar, bəzən bu oyunlar sanki beynəlxalq təşkilatların sifarişi və bu sifarişləri çor-çorana şəkildə yerinə yetirən yerli qeyri-hökumət təşkilatlarının Aha. oyununa bənzəyir. Və mən sizə əmin etmək istəyirəm ki, siz araşdırma aparsanız görərsiniz ki, məhz həmin o beynəlxalq təşkilatların, bu kimi işləri təşviq edən beynəlxalq təşkilatların başında bir çox hallarda ya əslən ermənilər Erməni və əsilli yaxud da insanlar dayanır, erməni doğrudur. diasporasının təsiri altında olan xarici insanlar dayanmaqdadır və bu siyasət bir mənalı olaraq Azərbaycanın əleyhinə yönəlmişdir. Cihun, bir məsələ də, nüans da diqqət çəkicidir. Əvvəllər, daha əvvəllər çox tək-tək hallarda müşahidə olunurdu. Bax, Azərbaycan cəmiyyətinin nümayəndələrinin Ermənistana dəvət olunması, ermənilərlə bir stol, bir masa arxasında əyləşmələr. Amma son vaxtlar sanki intensivləşibdir bu məsələ. Burada təbii ki, biraz öncə qeyd elədiniz, qeyri-hökumət təşkilatları əsaslı rol oynayırlar. Amma mən bilmək istərdim, siz bunu necə qiymətləndirirsiniz, qeyri-hökumət təşkilatının bir nümayəndəsi kimi özünüz məsələnin içindəsiniz. Bu maraq nədən doğur? Bir məsələni qeyd etmək istəyirəm ki, bu tipli məsələlərə tək qeyri-hökumət təşkilatları yox. Təəssüflər olsun ki, bəzi KİV nümayəndələri də bəzən qoşulmaqdadırlar. Siz o tədbirdə iştirak edənlərin siyasına baxsanız, bəzi KİV nümayəndələrinin də adını görmüş olarsınız. Lakin məni üzən və bizim hərəkatı qəzəbləndirən məsələlərdən də biri bundan ibarətdir ki, bunlar bu məsələlərə münasibət bildirəndə, bu səfərlə iştirak güya ki, əslində dağlıq, qondarma Dağlıq Qarabağdan orada iştirakçıların olduqlarını bilmədiklərini bəyan edirlər. Lakin nəzərə alsaq ki, artıq məsələn bu ora tədbirdə iştirak edənlərdən Seymur Baycan dəfələrdir orada tədbirlərdə Ermənistanda iştirak edib və digər orada iştirak edən insanlar dəfələrdə Ermənistanda iştirak edir və hər dəfə də o səfərlərdən sonra erməni çivlərində dezinformasiyalar yayılır. Demək, bu bizə deməyə əsas verir ki, əslində bu insanlar bundan xəbərsiz deyildilər. Və hətta deyək ki, bəzi qrup üzvlərinin xəbəri var idisə, bəzilərinin xəbəri yox idisə, mən bunu və bizim hərəkatımız bunu Azərbaycanın birbaşa milli təhlükəsizliyinə xələl törədən, Azərbaycanın milli təhlükəsizliyinə qarşı yönəlmiş və düşünülmüş bir tədbir kimi qiymətləndirir. Və əgər belədirsə, mənə elə gəlir ki, Azərbaycanın müvafiq instansiyaları bu məsələ ilə ciddi olaraq araşdırılmalıdırlar ki, bu tədbirlərin hansı şəkildə baş tutur və hansı məqsəd daşıyır. Və məni bir daha çox qəzəbləndirən məqamlardan biri bundan ibarətdir ki, yəni o insanlar geri döndükdən sonra səhvlərini anlamaq əvəzinə əksinə sanki bütün Azərbaycan cəmiyyətinə və dövlətinə qarşı yönəlmiş bir bəyanatlarla Yəni da belə çıxış deyək, edirlər. Azərbaycan gənclərinin digər təşkilatların onlara olan bəyanatı ortaya çıxdıqdan sonra, Bəli. mövqeyi ortaya çıxdıqdan sonra bu təşkilatın da, yəni Helsinki Vətəndaş Assambleyasını səhv etmirəm, məsələn, Azərbaycandakı şöbəsinin də alternativ, yəni sizə cavabı olubdur. Bəli. O cavab nədən ibarətdir? Məsələn, mən bu bəyanatı Helsinki Vətəndaş Assambleyasının bəyanatı mənim əlimdədir və ilk cümləyə sizin diqqətinizi cəlb etmək Buyurun. istəyirəm. Onlar hesab edir ki, son günlər təxribat qüvvələrinin sifarişi ilə işləyən bəzi kütləvi informasiya vasitələri Helsinki Vətəndaş Assambleyası sübhanı fəaliyyətinə çölcə salmaq niyyətindədir. Mən qeyd etmək istəyirəm ki, bu bütün Azərbaycanın çivlərində obyektiv olaraq bu məsələyə toxunulub və bunlar hesab edirlər ki, sanki özlərinin səhvini etiraf etmək əvəzinə sanki Azərbaycanın bütün çivləri hər hansı qüvvələrin
marağına işləyir. Mən əminəm ki, Azərbaycan kivləri bir mənalı olaraq bizim aparıcı televiziyalarımız və qəzetlərimizin əksəriyyəti, eyni zamanda elektron kivlər, məhz Azərbaycanın marağına yönəlmiş fəaliyyətlə məşğuldurlar, Azərbaycanı tərənnüm edirlər. Lakin Azərbaycanın əleyhinə yönəlmiş bir sıra qəzetlər və jurnalistlər var ki, elə bunun da başında elə ora səfər edən insanlardan Seymur Baycan və onun təmsil etdiyi Gündəli Azərbaycan qəzeti və ona bənzər bəzi digər qəzetlər. Yəni o açıqlamada həm də Azərbaycanın kütləvi informasiya vasitələri, televiziyaları suçlandırılır əslində, amma bu məlumatlar bütün televiziyalarda, bütün qəzetlərdə yayınlandı. Bu baxımdan nə qədər haqsız, mövqeyin nə qədər haqsız olduğu görünür. Eyni zamanda bir məsələni qeyd etmək istəyirəm ki, onlar yəni bu cəmiyyətin onlara çağırışına, yəni bu məsələyə izahat vermək çağırışına, yəni bəyanatla cavabında konkret bu səfərlə bağlı cavablar vermək əvəzinə yenə də Azərbaycana qarşı yönlənmiş destruktiv yəni fikirlərdən istifadə edirlər. Məsələn, bura görsək ki, burada yenə də Azərbaycan dövlətinin özünə qarşı yönəlmiş bəyanatlar səsləndirirlər bu dırnaq arası azərbaycanlılar. Çünki ki, Azərbaycanda olan dövlət cəmiyyətə qarşı, yəni bu bəyanatda görürsünüz, səlib yürüyüşü həyata keçirdir. Daha sonra yəni özləri öz fikirlərini təkzib edirlər ki, yəni biz elə özümüz daim dövlətimizin mənafeyini müdafiə etmişik. Yəni sual olunur, əgər bu dövlət cəmiyyətə səlib yürüyüşü həyata keçirirsə, nəyə görə siz onun mövqeyini müdafiə edirsiniz? Və s. və s. Ceyhun, vaxtımız məhdudlaşır, son sualım olacaq sizə. Bax, yəni çox geniş bir təşkilatın nümayəndəsisiniz. Həm də gənclərin önündə gedən gənclərdən birisiniz. Bax, bu kimi halların ümumiyyətlə aradan qalxması üçün Azərbaycan gəncliyinin bugün heç olmasa üçüncü tərəfə tanımaması üçün nə təklif edirsiniz? Yəni çıxış yolu nədir ki, bu gənclərin bunu bilərəkdən və ya bilməyərəkdən bu məsələlərdə biraz ayıq olmasına səsləmək lazımdır. Bax, bu məsələni necə həll etmək olar? İlk növbədə onu qeyd etmək istəyirəm ki, mən əminəm ki, tam Azərbaycanın əksər gəncləri vətənpərvərdir. Azərbaycanın gəncləri, Azərbaycanın dövlətçiliyi prinsiplərini çox dərindən mənimsəyən gənclərdir. Azərbaycan gəncləri Azərbaycan mənafiindən çıxış edən gənclərdir. Bu bəzi insanları, mən deyərdim, cəmiyyətin cüzi faizini belə təşkil etməyən gəncləri. Ümumiyyətlə qeyd edin ki, mən onların Azərbaycanlı olmağına da bəzilərinin şübhələrim var və artıq bu şübhələr özünü doğrultmağa başlayır. Yəni, qeyd etmək istəyirəm ki, bunlar daima bu tipli ünsürlərə, bu tipli provokasiyalara qarşı Azərbaycan gəncləri ayıq olmalıdırlar və əminəm ki, xalqla dövlətin bir arada olması prinsipi ilə məhz Azərbaycan gənclərində cəmiyyətinin aparıcı hissəsini təşkil edilən bir insanlar kimi xalqla dövlət əl-ələ verərək biz inşallah Azərbaycan bayrağını qısa bir zamanda Dağlıq Qarabağda da sanca biləcəyik və buna az qalıb. İnşallah arzunuz üçün olsun sizə deyirəm və çox sağ olun ki, suallarınızı geniş cavablandırdınız. Sağ olun, təşəkkür edirəm. Bu qədər. SEDA Plus-un studiyasında sabah eyni vaxtda